Salam, hər vaxtınız xeyirli olsun. Mən biologiya müəllimi Aygün Daşdəmirli. Sizə bugün endokrin sistem haqqında məlumat verəcəm. Biz vəziləri öyrənəcəyik. Vəzilər neçə yerə bölünür, nələri hazırlayır, hansı xəstəlikləri var. Bütün bunlara aydınlıq gətirəcəyik. Orqanizmdə bioloji fəal maddələri hazırlayan vəzilər var. Vəzilər. Bu vəzilər özü üç yerə bölünəcək. Daxili sekresiya vəziləri, xarici sekresiya vəziləri və qarışıq vəzilər. İndi baxaq görə bunların bir-birindən fərqi nədir? Daxili sekresiya vəziləri. İkinci şəkildə burada arteriya vena yazılan. Bu daxili sekresiya vəzisinin göstərən şəkildir. Deməli, daxili sekresiya vəzilərinin axacaqları yoxdur. Yəni, onlarda axacaq olmur. Və hazırladıqları bioloji fəal maddəyə biz hormon deyəcəyik. Hormon sözü yalnız və yalnız daxili sekresiya vəzilərinə aiddir. Məhz həminki hormonu axacağı olmadığına görə bu vəzidən birbaşa qana keçəcək. Deməli, axacaqları olmayan və hazırladıqları hormonları birbaşa qana ifraz edən vəzilərə deyəcəyik daxili sekresiya vəziləri. Burada görürsünüz qan damarları, arteriya damarı, burada isə vena damarı və hazırladığı hormon birbaşa qana ifraz olunur. Deməli, söhbət gedir burada daxili sekresiya vəzisindən. Xarici sekresiya vəziləri isə axacaqları var və hazırladığı maddəni biz buna deyəcəyik xarici sekresiya məhsulu. Həminki maddəni xüsusi axarı vasitəsilə görürsünüz, buradan çıxaracaq axardan. Bu axarı vasitəsilə ya xarici mühitə axıdacaq, yaxud da ki, hər hansı bir orqanın boşluğuna axıdacaq. Deməli, bu isə olacaq xarici sekresiya vəziləri. Xarici sekresiya vəzilərinin hazırladığı məhsula deyəcəyik xarici sekresiya məhsulu və axacaqları isə bəli, bunların xüsusi axacaqları olur. Qarışıq vəzilər isə, deməli, adından göründüyü kimi qarışıqdır. Həm hormon hazırlayır, yəni daxili sekresiya vəzisi kimi və qana ifraz edir, həm də sekresiya məhsulu hazırlayır, yəni xarici sekresiya vəzisi kimi, yəni həm də onun nəyi var? Bəli, axacağı var. İndi isə keçək, baxaq görək, daxili və xarici sekresiya vəzilərinə, eləcə də qarışıq vəzilərə nələr aiddir? Baxaq, burada sizin üçün rahatca qruplaşdırmışam. Daxili sekresiya vəzilərinə aiddir epiviz, hipoviz. Bunlar kəllə boşluğunda yerləşəndir. Qalxana bənzər vəzi, qalxana bənzər ətraf vəzi. Bu ikisi boyun nahiyəsində yerləşir. Simus vəzisi, simus vəzisi döş boşluğunda yerləşir. İkinci adı çəngələ bənzər vəzidir. Böyrək üstü vəzi. İki ədəddir, sağ böyrəkdə və sol böyrəkdə. Deməli, harada yerləşir? Böyrəklərimiz qarın boşluğunda yerləşdiyinə görə, böyrək üstü vəzi də qarın boşluğunda yerləşir. Bunları cədvəl şəklində uşaqlar, narahat olmayın. Dərsin yekununda hazırlamışam. Hansı vəzi, hansı boşluqda yerləşir, onları deyəcəm. Bir də müvəqqəti sekresiya vəziləri var ki, bunlar da hormon ifraz edirlər, sarı cisim, və cift. Bunu alakusə cinsiyyət sistemində aydınlıq gətirəcəm. Yəni, ömürlük qalmır, müəyyən müddətlik bədəndə ifraz olunur. Bəli, bu da daxili sekresiya vəzidir. Xarici sekresiya vəziləri. Ağız suyu vəziləri. Məsələn, üst cüt iri ağız suyu vəzisi var və çoxlu sayda kiçik ağız suyu vəziləri var. Deməli, hara ifraz edir? Ağız boşluğuna ifraz olunur. Tər vəziləri. Dərinin üzərinə açılır. Pi vəziləri, süd vəziləri, gözyaşı, mədə, bağırsaq, qaraciyər, prostat vəzinin özü də buna nədir? Xarici sekresiya vəzilərdir. Və hazırladıqları məhsula biz deyəcəyik sekresiya məhsulu. Sonra qarışıq vəzilərdir. Mədaltı vəzi. Mədaltı vəzi həm xarici sekresiya məhsulu hazırlayır, həm də hormon hazırlayır. Yumurtalıq həm hormon, həm də sekresiya məhsulu. Sekresiya məhsulu kimi yumurtalıq yumurta hüceyrəni hazırlayacaq.
Hormonlarını indi deyəcəyik estrogen, progesteron hormonları haqqında danışacağıq. Toxumluq da həmçinin sekresiya məhsulu kimi spermatozoidi hazırlayır və hormonlar isə androgen və testosterondur. İndi keçək bu vəzilərin, bu qruplaşmanı, elə belə deyim, xarışıq vəzilərə məsələn 3 dənə aid oldu. Mədaltı vəzi 1 ədəddir, 2 dənə yumurtalıqdır, 2 dənə toxumluqdur. Xarici sekresiya vəzilərinin miqdarı daha çoxdur. Məsələn, elə təkcə ağız suyu vəzilərindəsə, məsələn, 3 cüt ağız suyu vəziləridir. Hələ xırda ağız suyu vəziləri də var. Tər, pi, süt, bunların sayı isə həddən artıq çoxdur. Bunlar nədir? Deməli, ən çox sayda olacaq xarici sekresiya vəziləridir. Sonra, daxili sekresiya vəziləridir. Ən az sayda olan isə, bəli, qarışıq vəzilərdir. Deməli, xarici sekresiya vəzisinin sayı daxilidən böyükdür, o da böyükdür, qarışıq vəzilərdən. Yəni, söhbət burada miqdarından gedir uşaqlar. Vəzilərin miqdarından, yəni sayından. İndi baxaq, vəzilərin hazırladıqları maddələrə funksiyası nədir və hansı xəstəliklərdir. Hipofiz vəzi. Hipofiz vəzinin hazırladığı hormon somatotrop boy hormonudur. Biz buna deyəcəyik. Somatotrop boy hormonu. Adından göründüyü kimi somatotrop boy hormonu nədir? Bəli, boyun inkişafına təsir edir. Burada sizin üçün şəkil hazırlamışam. Soldakı şəkildə fikir versək, bu sağdakı insan ən hündür boy insandır. Çünki bunun somatotrop boy hormonu qana həddən artıq ifraz olunmuşdur. Və belə adamlara deyəcəyik, gigant, gigant yəni nəhəng boylulu insanlar. Elə insanlar da vardı ki, onlara somatotrop hormonu normadan az ifraz olunur. Belə adamlara boyuna biz deyəcək cırtdan boylu insanlar. Və yaxud da ikinci adı bunun nədir? Karlik. Karlik insanlar və yaxud da cırtdan boylu insanlar. Somatotrop hormonunun uşaq vaxtından normadan artıq ifraz olunması və normadan az ifraz olunması. Bəzən də olur ki, yetkin yaşda 30, 40, 50 yaşında hipofiz vəzinin fəallığı həddən artıq artır və nəyir? Qana həddən artıq hormon ifraz edir və belə insana da akromegaliya xəstəliyi deyəcək. Yəni, ətraflar böyüyür, üzün orqanlarından burundu, dodaqda hər hansı bir hissənin həddən artıq böyüməsi, hətta başın ölçüləri fikir verirsiniz şəkildə, başın ölçüləri belə həddən artıq böyüyür. Bu cür insanla xəstə insana deyəcək, akromegaliya xəstəliyi, bəli, hormonal fondun dəyişməsidir. Yəni, həddən artıq hormon ifraz olunması ilə akromegaliya xəstəliyi yaranır. İkinci vəzi epifiz vəzidir. Epifiz vəzinin hormonuna deyəcək melatonin. Melatonin hormonu epifiz vəzinin hormonudur və bu hormon işi nədir? Bioloji saat rolunu oynayır. Məsələn, bilirik ki, gecə 2-dən 4-ə qədər melatoninin aktiv olan vaxtıdır. Və başlayır nə eləməyə? Bu hormonun ifraz olunmağa başlayır. Gecə ilə gündüzün sutkalıq ritmi təyin edən də məhz bu melatonin hormonudur. Eyni zamanda epifiz vəzinin belə bir xüsusiyyəti vardır ki, vaxtından əvvəl cinsi yetişmənin də qarşısını alır. Bu, epifiz vəzinə aiddir. Sonra gəlir qalxana bənzər vəzi. Qalxana bənzər vəzin 2 dənə hormonlardan çəkəcəyik. Düzdür, hormonları çoxdur. Sadəcə kitabımıza ikisi verilib, ikisini də öyrənirik. Tiroksin və triyodtironin. Bəlkə də eşitmişsiniz, yod çatışmazlığı zamanı orqanizmdə yaranan xəstəliklərdən biri də qalxana bənzər vəzin xəstəlikləridir. Hormonda görürsüz, triyodtironin hormonun adıdır. Yod sözü var. Bir də var, tiroksin. Deməli, ümumiyyətlə, qalxana bənzər vəzin işi nədir? Qalxana bənzər vəzin maddələr mübadiləsinə təsir edir, sinir sisteminə təsir edir. Gəlin, baxaq görək, qalxana bənzər vəzin normadan az ifraz olunarsa, normadan çox ifraz olunarsa, hansı xəstəliklər yaranacaq? Deməli, qalxana bənzər vəzi tiroksin hormonunu
normadan artıq qanı ifraz eləyərsə, bu zaman xəstədə yaranacaq Bazedov xəstəliyi. Bazedov xəstəliyi artıq o qədər qana hormon ifraz olunub ki, sinir sisteminin həssaslığı həddən artıq yüksəlir. Gözlər bərəlir. Maddələr mübadiləsi çox-çox sürətlənir. Xəstə nə qədər yesə də, yediyi bütün maddələr, bütün yəni yedikləri maddələrin mübadiləsi sürətlənməsi nəticəsində, yəni artıq xəstədə sürətlənmiş maddələrin mübadiləsi nəticəsində xəstə çəki itirir. Həddən artıq arıqlayır, göz bərəlir, sinir sisteminin həssaslığı artır. Bu, Bazedov xəstəliyidir və tiroksin hormonu normadan artıq, yəni çox-çox sayda bu böyük işarəsini qoyuram, ifraz olunması nəticəsində Bazedov xəstəliyi yarandı. İkinci yaranan xəstəliyi, əgər normadan az hormon ifraz eləyərsə, yaranan xəstəliyi deyəcək miksedema. İkinci adı bu xəstəliyin selikli şişdir. Yəni, miksedema xəstəliyi zamanı xəstədə köçəlmə gedir. Nəyin hesabına? Çünki maddələr mübadiləsinin həddən artıq zəif olması nəticəsində xəstə az yeyir, amma digərki sürətlən köçəlir. Dərisi quruyur, saçı tökülür. Buna necədir? Bədən həddən artıq şiş olur. Buna deyəcək selikli şiş xəstəliyi. Yəni, miksedema xəstəliyi. Qana həddən sayda, az sayda hormonun ifraz olunmasıdır. Bəzən yeni doğulan körpələrdə tiroksin hormonunun normadan az ifraz olunması, bu da qalxana bənzər vəzin xəstəliyidir. Və belə xəstələrdə uşaqlarda ağıldan kəmlik olur. Bəzən isə belə deyim, uşaqlar uzun müddətli yaşaya bilmirlər. Bu xəstəliyin adı olacaq kretinizm xəstəliyi. Kretinizm xəstəliyi uşaqlarda yaranacaq, yeni doğulan körpələrdə. Və qalxana bənzər vəzin qana həddən az sayda hormon ifraz eləməsinin nəticəsində yaranacaq. Bunlar qalxana bənzər vəzin xəstəlikləri idi. Bazedov, miksedema və kretinizm. Baxaq, qalxana bənzər ətraf vəzi. Bu hormonları adların mütləq şəkildə əzbər bilməliyik. Deməli, qalxana bənzər ətraf vəzin hormonun adı nədir? Parat hormon. Parat hormon qalxana bənzər ətraf vəziyə aiddir. Qalxana bənzər ətraf vəzi 4 ədəddir sayı və düyü boydadır. Sayı 4 ədəddir. İfraz elədiyi hormon parat hormondur. Bəs parat hormon nə iş görür? Parat hormon sümüklərdən kalsiumu çıxardır və sümüklərdən qana keçirir. Nəticədə parat hormonun hesabına, burada elə bir kimi yazıram ki, sümükdən hara keçir, qana keçir. Parat hormonun hesabına qanda kalsiumun miqdarı xeyli sayda artır. Sonra gəlir simus vəzi. İkinci adı çəngələ bənzər vəzidir. Döş sümüyünün arxasında yerləşən vəzidir. İfraz elədiyi hormona timozin deyəcəyik, timozin hormonu. Və simus vəzini bəlkə də çoxunuz eşitmişsiniz. İmmun sistemi möhkəmləndirən, hətta immun sistemi orqanlarından biri də simus vəzidir. İmmun sistemi möhkəmləndirir və infeksiyon xəstəliklərə qarşı nəyir, müqaviməti artırır. Deməli, immun sistemini möhkəmləndirən vəzi nədir? Simus vəzidir. Böyrək üstü vəzi hər böyrəyin üstündə var. 2 dənə, sayı 2 dənədir və ifraz elədiyi hormon. Kitabımızda yazılan düzü hormonları çoxdur. Amma biz əsas adrenalini öyrənəcəyik. Adrenalinin işi nədir? Adrenalin qan təzyiqini və qanda glukozanın miqdarını artırır. Məsələn, fikir vermişsiniz, bəzən həyəcanlanan zaman deyilən, məsələn, adrenalin qalxdı. Adrenalin qalxdısa, qan təzyiqi qalxır. Qanda glukoza şəkər olan adamlara həddən artıq həyəcanlanmaq olmaz. Təzyiqi yüksək olan adamlara həyəcanlanmaq olmaz. Çünki onların özündən asılı olmadan həyəcanlandığı zamanı, qana birbaşa adrenalin hormonunun ifraz olunması nəticəsində qan təzyiqini daha da qaldırır və qanda glukozanın səviyyəsini də artırır. Əgər adrenalinin miqdarı həddən artıq az ifraz olunarsa, bu zaman tunç xəstəliyi yaranır. İkinci adı Addison xəstəliyidir. Dəri bu zaman tunç rəngini alır. Adından göründüyü kimi iştaha itir,
qusma baş verir. Bu, tunç xəstəliyinin əlamətləridir. Sonra gəlin, mədəaltı vəzi. Mədəaltı vəzi dedik ki, qarışıq vəzidir. Həm xarici sekresiya məhsul hazırlayır, həm də hormon hazırlayır. Hazırladığı hormonlar 2 ədəddir. İnsulin hormonu və glukagon hormonu. Bunlar bir-birinin təsirini iş görür. Məsələn, insulin qanda glukozanın miqdarını azaldırsa, onu artıran nədir? Glukagondur. Məsələn, mədəaltı vəzinin xəstəliyinə bilirsiniz, şəkərli diabet xəstəliyidir. Bu, o zaman baş verir ki, qanda insulinin ifrazı normada olmur. Buna görə də belə xəstələr insulini xaricdən qəbul edirlər. İnsulin hormonu vurdururlar. Bəlkə də bildim, şahidə olmuşsunuz. Şəkərli diabet. Deməli, şəkərli diabet xəstələrində insulin çatışmadığına görə hüceyrələr glikozanı mənimsəyə bilmir və mənimsəyə bilmədiyinə görə hüceyrələr az qalır. Və belə insanlarda qanda şəkərin miqdarı artır. Qanda şəkərin miqdarı artır. Ona görə də bu xəstələr insulin vururlar ki, həminki insulin qanda glikozanın miqdarını tənzimləsin. Qanda glikozanın miqdarını azaldacaq və hüceyrələr glikozanın şəkəri yaxşıca mənimsəyə biləcəklər. Yumurtalıq və toxumluq. Bunlar da qarışıq vəzləridir. Yumurtalıq da bir cütdür, toxumluq da bir cütdür və hormonlarını mütləq şəkildə əzbərləyirik. Estrogen, progesteron. Toxumluğa aiddir androgen, testosteron. Bəlkə də bilmirəm, çoxunuz bilərsiniz. Biz hormonal fondu yoxlatdırmaq üçün qandan analiz edirik. Yəni, daxili sekresiya vəzlərinin işi də elə məhz buydu. Çünki ifraz elədiyi yer haraydı? Qan idi. Biz qandan analiz verməklə həminki hormonun qanda olan miqdarını təyin edə bilirik. Yumurtalıq və toxumluq uyğun olaraq qızlarda və oğlanlarda ikincidə cinsiyyət əlamətlərinin inkişafına təsir edir. Yumurtalıq və toxumluğun hormonlarını qarışdırmaq olmaz. Çünki vacib suallardandır, testdə bizdən soruşulur. Gəlin indi baxaq boşluqlarına. Kəllə boşluğuna 2 dənə vəzidir. Hipofiz və epifiz. Döş boşluğunda yerləşən vəzi yenə də daxili sekresiya vəzidir. Simus vəzidir. Qarın boşluğunda yerləşən vəzi 1 ədəd mədəaltı vəzidir. 2 ədəd böyrək üstü vəzidir, yəni sağ və sol. Çana boşluğunda yerləşən 2 ədəd yumurtalıqdır. 2 ədəd toxumluqdur. Dim topludan belə bir tapşırıq götürmüşəm. Maraqlı tapşırıqdır. Gəlin, baxaq 32-ci tapşırığa. Deyir ki, 3 yaşlı oğlandan, bunu sildim, 32-dən, 3 yaşlı oğlandan neçə vəzi qarışıq sekresiya vəzi kimi fəaliyyət göstərir? Deməli, qarışıq sekresiya vəzləri hansılardır? Mədəaltı, oğlan uşağı olduğuna görə biz yumurtalığı götürməyəcəyik və 2 dənə toxumluq. Ancaq 3 yaşlı uşaqda hələ toxumluq, qarışıq sekresiya vəzisi kimi fəaliyyət göstərmədiyinə görə biz burada nəyə götürəcəyik? Mədəaltı vəzini götürəcəyik. Yəni, 1 ədəd mədəaltı vəzisi qarışıq sekresiya vəzisi kimi fəaliyyət göstərəcək. Artıq 13 yaşındadırsa, deməli bunda həm yumurtalıqlar fəaliyyətdədir, həm də mədəaltı vəzi. Deməli, 3 dənə vəzi qarışıq sekresiya vəzi kimi fəaliyyət göstərəcək. Hər bir vəzi qrupuna daxil olan vəzilərin sayı 34-cü tapşırığımızda. Biz bayaqları buna baxdıq. Ən çox sayda olan xarici sekresiya vəziləridir. Ən az sayda olan qarışıq vəzilərdir. Deməli, B böyükdür C-dən, böyükdür A-dan. Çünki sayına dərs əsnasında baxmışdıq. 45-ci çalışmanın tapşırığı. Özünüz baxacaqsınız. X üstəgəl Y cəmini buradan şərh bölməsindən yazıb mənə bildirəcəksiniz. Çox sağ olun. Təşəkkür edirəm diqqətinizə görə.